Bugün gecədən iyunun 8-i səhər saat 6-ya kimi Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərində və Abşeron rayonunda sərt karantin rejimi tətbiq olunacaq. Bu müddətdə xüsusi istisna təşkil edən və fəaliyyətinə icazə verilən qurumların əməkdaşlarından başqa heç kimin evdən çıxmasına icazə verilməyəcək. Həftə sonu həmçinin ictimai nəqliyyat da fəaliyyət göstərməyəcək. Sərt karantin rejiminin tətbiq olunması ilə əlaqədar 2020-ci il 6 iyun saat 00-dan 8 iyun saat 6-ya dək Bakı şəhərində müntəzəm və ekspres xətlər üzrə sərnişin daşımaları tam olaraq dayandırılır. 5 iyun 2020-ci il tarixində isə müntəzəm və ekspres xətlər üzrə avtobuslar adi rejimdə olduğu kimi fəaliyyət göstərəcək. Həmçinin Bakı metropoliteni də sərt karantin rejimi dövründə bağlı olacaq. Həftə sonu asan xidmət də vətəndaşlara xidmət göstərməyəcək. Bugün isə mərkəzlər günorta saat 2-də bağlanacaq. Bakı şəhərindəki bütün asan xidmət və asan kommunal, həmçinin Sumqayıt və Gəncə regional asan xidmət mərkəzlərinin fəaliyyəti 5 iyun saat 14:00-dan 8 iyun 2020-ci il saat 9:00-a dək dayandırılır və qeyd olunan bu tarixlərdə hazır sənədlərinin götürülməsi üçün mərkəzlərə müraciət etməli olan vətəndaşlar növbəti iş günlərində müvafiq xidmətlərdən yenə də yararlana bilərlər. Və onu da xatırlatmaq istəyərdim ki, 27 aprel tarixindən asan xidmət və asan kommunal mərkəzlərində vətəndaşların qəbulu, asan xidmət mobil tətbiqi, asan.gov.az saytı və 108 çağrı mərkəzi vasitəsilə əvvəlcədən onlayn növbə tutmaqla həyata keçirilir. Və 8 iyun tarixindən də müraciətlər məhz bu cür qəbul olunacaq. Operativ qərargahın məlumatına görə xüsusi karantin rejimi dövründə sakinlər yaşayış yerlərini və ya olduğu yerləri həyat və sağlamlığa bilavasitə təhlükəli vəziyyət yarandığı halda, eləcə də təxirə salınmaz tibbi yardıma ehtiyacı olduqda yalnız təcili tibbi yardım xidməti vasitəsilə, habelə yaxın qohumlarının dəfnində iştirak etmək üçün Daxili İşlər Nazirliyinin 102 xidməti vasitəsilə icazə almaqla tərk edə bilər. Həftə sonu yalnız siyahısı Nazirlər Kabineti tərəfindən müəyyənləşdirilən dövlət orqanlarının və digər təşkilatların, xəstəxanaların, təcili tibbi yardım müəssisələrinin, sosial xidmət müəssisələrinin fəaliyyəti o cümlədən əqli və hissiyyat pozuntusu olan habelə xüsusi qayğıya ehtiyacı olan şəxslər üçün baxıcılıq xidməti, kommunal xidmətlər, elektrik enerjisinin istehsalı və təchizatı, meliorasiya və su təsərrüfatı, rabitə xidmətləri, teleradio yayımçılarının dəmir yolu, avtomobil, dəniz, hava nəqliyyatı ilə yük daşımaları, boru kəmərləri ilə nəqliyyatın təmin edilməsi fəaliyyəti, fasiləsiz istehsalat fəaliyyəti, neft və qazın hasilatı, emalı, saxlanması və satışı, fəaliyyəti dayandırılmış iş və xidmət sahələrinin mühafizə və texniki təhlükəsizliyinin təmin edilməsi üzrə xidmətlərinin fəaliyyətinə icazə veriləcək. Fəaliyyətinə icazə verilən iş və xidmət sahələrində işləyən şəxslərin və xidmət avtomobillərinin hərəkətinə işə götürən tərəfindən həmin şəxslər barədə məlumatlar elektron imzadan istifadə edilməklə icazə EGOVAZ portalına daxil edildikdən sonra yol veriləcək. Eyni zamanda dövlət əhəmiyyətli həyat təminatlı müəssisələrin və qurumların, həmçinin fasiləsiz işləyən qurumların fəaliyyətləri zəruri hesab edilən işçilərini məhdud sayda cəlb etməklə tənzimlənəcək.